Bakıda yerləşən kafelərdən birində isə bıçaqlanma hadisəsi baş verib. Taksi sürücüsü ilə kafe müştərisi arasında yaranan mübahisənin sonunda qan tökülüb, sürücünün vəziyyətinin ağır olduğu bildirilir. Bakıda kafedə bıçaqlanma hadisəsi baş verib. İnsident paytaxtın Xətai rayonunda Nobel prospektində yerləşən kafelərin birində baş verib. Kafedə müştərilərdən biri ilə obyektdə olan taksi sürücüsü arasında mübahisə yaranıb. Mübahisə sonradan davaya çevrilib. Taksi sürücüsü 1983-cü il təvəllüdlü Naxçıvan sakini Qasımov Daşqın İlham oğlu bıçaqlanıb. Yaralı yaxınlığında olan xəstəxanaya çatdırılıb. Həkimlər onun həyatını xilas edə biliblər. Hasan törədən naməlum müştəri isə ərazidən qaçıb. Faktla bağlı Xətai rayon polis idarəsinin 37-ci polis bölməsində araşdırma aparılır. Polis bölməsindən verilən məlumata görə yaralının və kafenin işçilərinin ifadəsi alınıb. Lakin taksi sürücüsünü bıçaqlayan şəxsi müəyyənləşdirmək hələlik mümkün olmayıb. Əməliyyat axtarış tədbirləri davam etdirilir. Hadisənin baş vermə səbəbləri araşdırmalardan sonra məlum olacaq.